Əliyeva Mehriban Hüseyin qızı. Mehriban xan, probleminiz nədir? Mən Tərtər rayonunun Qaynaq kəndindən gəlmişəm. Oğlum Əliyev Dəyanət Qənmət oğlu ağır yaralanıbdır ermənilər tərəfindən. 2 aydır ki burada yatır. Bir ay yaxşı baxıblar, bir aydan sonra heç bir müalicə getmir. Mənim dövlətimizdən xahişim odur ki, hörmətli prezidentimizdən xahişim odur ki, mənim balama kömək eləsinlər, mənim balamım ayağa qalsınlar. Onun 3 dənə körpü uşağı var. Yaralanandan sonra Respublikanski xəstəxanaya gətirilib, yoxsa başqa hansı xəstəxanada əvvəlcədən? Yevlağa aparılıb. Orada da heç baxılmayıb. Təzənə bir gün orada qalandan sonra gətiriblər bura. Burada da əvvəl Almazxan həkim yaxşı baxıbdı. Amma indi bir aydan sonra heç bir də yəni müalicə getmir də. Bir oldu ki müalicə getmir ki bu uşaq ayağa qalsın. Müalicə getməmə səbəbləri nəyi göstərirlər? Vallahi bilmirəm. Tez-tez şoka düşür. Deyirlər ki sistem olmaz. Sistem olmaz ayrı müalicə getsin də. Bunun sinirlərinə qarşı, bunun ağrılarının kəsməyinə qarşı ancaq ağrı kəsici vurur. Ayrı heç nə eləmir. Bunun əlaqədar xəstəxananın baş həkiminə və yaxud da harasa müraciət eləmiş? Hə, eləmişəm. O da məni göndərir şöbə müdiri sahib həkimin yanına. Sahib həkim də əvvəlcə dedi ki, hə, kömək eləyəcəm, sonra da heç bir köməkliyi olmadı. Heç nə eləyə bilmədi. İndi də deyəndə deyirlər ki, müalicə gedir. Müalicədə, yəni belə şey ola bilməz. Hə. Baxın, indi hal-hazırda sizdən əlavə hansısa bir dərmanlar mı və yaxud da ki, nəsə ki, alırsınızmı çöldən köməkliyi olsun? Hə. Aldığınız dərmanlar. Bir 3-4 dəfə aldırıblar. İndiyənə qədər də o iynələr vurulub dünənə qədər. Dünəndən bəri heç bir müalicə getmir. Hal-hazırda vəziyyəti necədir? Hal-hazırda vəziyyəti yaxşı deyil də, bu uşaq günü-gündən geri gedir. Nə qol işləmir, nə qılçalar işləmir. Diaqnoz nədir? Diaqnoz odur ki, bel onurğa sümüyü qırıqlanıb, qolundakı fəqərələrini, nə bilim, bilmirəm, onu aparıb, günlə, heç nə yoxdur. Bildirdiniz ki, 2 aya yaxındır ki, bu xəstəxanadasınız. Baxın, bu 2 ay müddətində sizə hardansa hansısa bir qurumdan və yaxud da nazirlikdən gəlib. Heç hardan, heç yerdən kömək gəlməyib. Heç maraqlanan, heç maraqlanan da olmayıb. Getmişəm icra hakiminin qəbuluna, mavini orada olur. Özü orada olmayıb. Deyibdir ki, biz də heç bir köməkliyə eləyə bilmərik. Haranın icra hakimiyyətidir? Tərtərin. Tərtər rayonu Qaynaq kəndində yaşayan Əliyev Fikir Məhərrəmoğlu. Baxın, mən, siz nə deyə bilərsiniz bu problem haqqında? Mən onu deyə bilərəm ki, mən elə ancaq telefonla əlaqə saxlayırdım. Bu, yəni deyirdim ki, bir vəziyyət nə yerdədir, nətərdir. Yəni, mənə düzgün deyirdi ki, elə belə yaxşıdır, yanına da bıraxmırdı. Amma hal-hazırda mən 4 gündür buradayım, 4 gündür heç bir müalicə, yəni ancaq sarğısı dəyişilir. İki etmə iynəsi mən özüm deyəndə vurulur, altı üstü palata təmizlənir, bax, ayrı heç bir müalicə getməyib. Heç bir tələb eləyəndə nə deyir? Heç bir müalicə getməyib. Həkim mən də tələb eləyirdi ki, bəs bu müalicə, dedi ki, yəni biz bura kimi əlimizdən gələni eləmişik, nağarmışıq, eləmişik. Yəni heç bir müalicə getmir, heç bir. Yəni mən burada, yenə deyirəm, 4 gündür buradayım, bir dənə keçmə iynəsindən başqa heç bir iynə görmürəm. Hal-hazırda tələbiniz nədir? Başqa xəstəxanaya köçürülsünmü, yoxsa burada hansısa bir köməklik göstərilsin? Bizim tələbimiz odur ki, burada baxılmayandan sonra dövlətimizin qanun qaydası var. Bu hansısa bir balansiyaya köçürülsün, orada müalicəsi geçsin. Lap lazımdır burada olursa, heç bir müalicə geçsin də biz görək ki, bunun bir nəticəsi var. Heç bir nəticə yoxdur. Heç bir reallaşma mən görmürəm. Ancaq sarğı dəyişilir. Bəli. Xəstənin bir daha adını soyadını təqdim edin. Əliyev Dəyanət Qənmətoğlu, Tərtər rayonunun Qaynaq kəndi sakini.